Salam əziz dostlar, hörmətli səhifə izləyiciləri, sizi Laçından salamlayıram. İndi sizə keçən dəfə çəkmişdim Çilgəz çay civə yatağı ikisini də. Bu dəfə də Moruqlu civə yatağı, kəndimizdə olan digər civə yatağını göstərmək istəyirəm. Deməli, bir dəqiqə. Bax, gördüyünüz biri budur. Tunel orada olubdu. Ağzı bağlanıb ama. O çıxartdıqlar da torpağı da tökülər bu tərəfə. Digər isə yuxarıda. Bax, buradır. Bu yataqları 1960-70-ci illərdə kəşf eləyiblər. Fikir verin, buralar hamısı qazıntı izləri var. Bura Qaradəmirçi yaylağıdır. Qarşıda görünən Qaradəmirçi yaylağı. O da Bərdənin Qaradəmirçi kəndi var. Həmin kəndin yəqin ki yaylaq yeri olubdur. Ona görə Qaradəmirçi yaylağı deyiblər. Qarşıda görünən Qırxqız dağıdır. İndi orada göbələk görürük. Bax, qarşıdakisinə də yaxınlaşdırın, bax görürsünüz ağ. Birazdan gedib o göbələkləri yığacaq orada. Atla gəzirik yaylağı. Həm moğludur, toprul, İzzət əmin. Ora nəyə keçək ki? Buradan çəkdim, yox. Gedək göbələklərə sarı. Bu de buradır da, bura. Biri budur, biri də odur. Hansı? Orada da var. İçinə girmək olur. Gedək görək yaxşı. Düz o zirvəyə. Bütün hər yer qalacaq ayağımızın altında. Həmin çıxıb artıq. Bitti. Moruqlunun yalı. Ay, kəşotuya baxın yerdək. Bak, dədə var. Topa topa deyil. O vaxtı deməli buraları qazıblar. Fikir verirsən bu qan. Qarabağ zonasının heyvanı gəlir bu yallar dağlarla gedir sarı yeri keçir. Qırxqızla qarşı qarşıyayıq. Vəng hansı tərəfdədir vəng? Vəng yıldı, bax o dağı açdın, gödək burun deyilən yerdən. Aşan kimi maşın yolu yenir, çaya vurur. Heç çay elə bax, azdır məsələsi. Oradan aşağıya gelirsən, Ağzəkətdir, Kəlbəcərin. Yenişə biraz keçsən, Narışlərdir. Oradan da aşağıya gelirsən, Vəngdir. Tunelin girişi aşağıdan da elə. Tunelin girişi aşağıdan da. Doğru, sən gəl bir dənə bağ tapar, mən piyada gedim oraya. Bu onu da düşün. Hamısını qazıblar. Məndədir. Bu qarşıdakı da mıx dökən silsiləsi gedir də. Qırxqızdan başlayır.
Düz bak beləsinə gedir. Dəli dağ Mıxdökən ən hündür zirvəsidir. Bax belə. Kəlbəcərlə Laçın arasında sərhəddir. Böyüyü. Bu ağaçlık yer olacak. Buradı mı ha? En büyüğü bu da ha? Gör ağız açıqdır. Ora torun. Torpağı çıxardıblar buradan. Veriblər ora. Bağlı dağız yox. Bağlıdır. Dağlı suçufda. Bu da buradan çıkan torpağı da veriblər bura. Ha? Ne işine gedək göbələyik.